Salam millet. Gedim maraqlı bir video çəkməyə. Axşam olsa da gəlib çəkəcəm. Maraqlı olacaq yəqin ki. Külək gətirib bütün zəzibli yığın məhliyə. Deməli, mövzumuz nə olacaq? Avtomobilin avtomat sürət qutusundan sürücünün sürüş tərzinin silinməsi. Avtomat sürət qutusunun beynindən sürüş tərzinin silinməsi. Mən bu Instagramda paylaşmışdım, amma Instagramda vaxt izləyicilərim az idi. Ona görə istəyirəm ki, yenidən bu videonu YouTube səhifəmdə paylaşım və çox adam görsün. Deməli, siz nəqliyyat vasitəsini aldıqdan sonra sizin nəqliyyat vasitəvizin beynində, yəni avtomat sürət qutusunun beynində sizdən öncə olan yiyəsinin sürüş tərzi həkk olunmuş olur. Bu sizə nəqliyyat vasitəsinin nasazlığı kimi görünə bilər. Yəni, sürətlər qutusu ona görə özünü adekvat aparmaya bilər. Lakin, siz bunun elektron və yaxud da ki, elektron olmayan nasazlıq, mexaniki və yaxud mexaniki olmayan nasazlıq olduğunu ayırt eləməkdən ötürü bu proseduru eləyə bilərsiniz. Deməli, yeri gəlmişkən bildirmək istəyirəm ki, bu prosedur GM istehsalı olan, nə bilim, Chevrolet, Opel, GMC, Chrysler, digər nəqliyyat vasitələri olsun. Fərq yoxdur, GM hansı nəqliyyat vasitələrini istehsal eləyirsə, o nəqliyyat vasitələrinin hamısına aiddir. Mən bunu Ford'da da yoxlamışam, keçərlidir. Porsche'da da yoxlamışam. Ford Focus'da yoxlamışam. Amma avtomat sürətlər qutusunda. Digər PowerShip'də, yəni robotda deyil. Və Porsche Cayenne'da da yoxlamışam. Bu keçərlidir. Yenə də deyirəm, avtomat sürətlər qutusundan söhbət gedir. Bu proseduru yerinə yetirməkdən ötürü nə etmək lazımdır? Nəqliyyat vasitəsinin beyinlərini, yəni idarə etmə bloklarını yatızdırmaq lazımdır. Yatızdırma prosesindən sonra bu həyata keçirilir. Hə, deməli, beyni yatızdırmaq. Beyni yatızdırmağı deyəndə sizin ağlınıza belə dəhşətli bir prosedur gəlməsin. Mən bunu bundan öncəki videoda paylaşmışam. Keçid alıb oradan baxa bilərsiniz. Şərh bölməsində də linki qoyacam. Kim istəyər linkdən keçər, kim istəyər kanalı vərəqləyər. Yəni, hər belə deyək, iştirakçının öz ixtiyarıdır. Beyin yatandan sonra yalnız və yalnız siqnalizasiya və mərkəzi kilid aktiv olur. Biz hal-hazırda nəqliyyat vasitəsini açdıq və nəqliyyata əyləşdik. Biz onun siqnalizasiyasını və mərkəzi kilidini aktiv etdik. Onsuz da aktiv idi, onlar heç vaxt yatmırlar. Digər bloklar isə yatmış vəziyyətdədir. Bütün bloklar yatmış vəziyyətdədir. Bütün mexaniki və elektron avadanlıqlar hamısı sönük vəziyyətdədir. Biz hal-hazırda öz prosedurumuzu yerinə yetirə bilərik. Deməli, bundan ötürü nə etmək lazımdır? Telefonun fokusuna görə üzr istəyirəm. Başqa vasitəm yoxdur çəkməyə, ona görə telefona çəkirəm. Amma o heç nəyi dəyişmir. Biz işimizi görməyə gəlmişiksə, deməli, görməliyik. Deməli, bundan ötürü nə edirik? Biz ilk növbədə açar yuvasına salırıq və açarı iki vəziyyətinə gətiririk. Yəni, start-stop olan avtomobillərdə iki vəziyyətinə necə gətirilir, onu onun yiyəsi özü bilir. Yəni ki, avtomobili artıq bir dəfə də, açarı bir dəfə də bursaq, nəqliyyat vasitəsi işə düşəcək. Və bir, bu bir vəziyyəti. Bu da iki vəziyyəti. Nasos işlədi, nasos işini yekunlaşdırdı. Məndə heç bir artıq avadanlıq işləmir. Və ayağınızı
qaz pedalını axıra kimi basırsınız. Lap axıra kimi. Forsaj vermək deyilən bir şey var. Ona qədər basırsınız və saatınızda və yaxud da ki, digər bir yerdə fərqi yoxdur. Harada istəsəniz 40 saniyə fiks edirsiniz. Yəni 40 saniyə sayırsınız ayağınız pedalda. Fərz eləyək ki, bu 40 saniyə keçdi. Bu 40 saniyə keçəndən sonra siz nə edirsiniz? Açarı sıfır vəziyyətinə gətirirsiniz. Və ayağınızı pedaldan yavaş-yavaş çəkirsiniz. Və dərhal nəqliyyat vasitəsini işə salsınız. Beləliklə, siz saydığım marka avtomobillərdə, bəlkə digərlərində də belədir, amma mənim nəqliyyat vasitəmdə, məsələn, belədir. Astra J-də 100% belədir. Yəni, biləsiniz. Məsəl üçün, Chevrolet-nin istənilən modelində 2008-dən bu yana hamısı belədir. Qalan modelləri bilmirəm, amma belə deyək də, cəhd eləməyə dəyər. Çətin bir prosedur deyil. Və nəqliyyat vasitəsinin avtomat sürətlər qutusundan istifadə edərək nəqliyyat vasitəsində olan dəyişikliyi yoxlursunuz. Qeyd eləmək istəyirəm ki, sizin bu prosesi yerinə yetirdikdən sonra 20 dəqiqə sürdüyünüz tərzi avtomat sürətlər qutusu öz beyninə yazacaq. Yəni, bundan sonra sizin sürüş tərziniz 20 dəqiqə necə həyata keçiriləcək isə adaptasiya o şəkildə gedəcək. Burası belə. Və bir dənə də əlavə eləyim. Bu düzgün başa düşülsün. Deməli, hörmətli sürücülər, hörmətli kanalın izləyiciləri, bu prosedur, bax, hal-hazırda elədiyimiz prosedur, avtomat sürətlər qutusunun nasazlığını aradan qaldırmır. Yəni, əgər avtomat sürətlər qutusunun içində qidroblokda və yaxud da hər hansı bir solenoiddə problem varsa, bu prosedur sizin sürət qutusunun içində olan mexaniki nasazlığı aradan qaldırmayacaq. Bu qədər. Ümid edirəm, kanalı bəyənərsiniz, videonu bəyənərsiniz, kanala abunə olarsınız, mənə də dəstək olarsınız. Yolda qalmayın, sizə kömək eləməyə həmişə şadım. Sağ olun.